deyirəm ki, gəlib dağıdacaq bunu. Xorla dəvət edək. Aha. Gəlir Cavab Rəcəbov. Qədimdən oxuduğum bir mahnıdır. Bəli. Bunu bu yaxınlarda Cavid Cavadoğlu, Bəndərin oğlum, yeni aranjiman edib. Əla, super.
Super Cavit. Yani Helyoza'nı ben böyle var ya. Hele yani hele devamı var. Hele Arab adı kızı da Helyoza. Helyoza. Bəli. Əla, möhtəşəm Cavad müəllim.